Azərbaycanla Avropa İttifaqı arasında qaz alıq-satqısı ilə bağlı yaranmış məsələ ciddi məsələdir. Və bunun təkcə Azərbaycan hakimiyyətinə yox, elə xalqımıza da təsirləri var. Amma mən əvvəlcə onu izah etmək istəyirəm ki, baxın, biz müsahibənin əvvəlindən ölkədəki günü-gündən pisləşən sosial-iqtisadi vəziyyətdən danışdıq, cərmələrin, vergilərin, qiymətlərin qalxmasından danışdıq və bunun əsas səbəbi əlbəttə ki, yarıtmaz oğru idarə etməklə paralel olaraq həm də neft istehsalının aşağı düşməsidir. Baxın, neftin istehsalı yüksək olanda, qiymət də yüksək olanda, nə qədər oğurlansa da, nə qədər israf olunsa da, minimal ehtiyaclar da Azərbaycan xalqının ödənilə bilir. İndi qiymət yuxarıdır, amma istehsal ildən ilə azalır. İstehsal ildən ilə azalır və azalacaq. Və ona görə də indi Azərbaycan hakimiyyəti özünün də o korrupsiya büdcəsinə toxunmur. Özünün o, belə deyək, xaricdəki layihələrini də, o ambisiyalarından da vaz keçmir. Axı, indi bunlar özlərini başlara qoşublar. Bunlar indi dünyanın yenidən dizayn edilməsində öz aləmlərində iştirak edirlər. Afrikadakı diktaturaları müdafiə edirlər. İnkişaf etməkdə olan ölkələrin təhsilinə pul ayırırlar. Humanitar yardım edirlər. O büdcəyə də dəymirlər. Bəs o zaman nə olsun? Yenə düşürlər sadə azərbaycanlıların üstünə, ona görə də qiymət, cərimə, vergilər arta-arta gedir. Bunu ona görə vurguladım ki, hələ təkcə neftin istehsalının azalmağı Azərbaycan iqtisadiyyatında görün nə boyda bir zəlzələ yaradı. İndi əgər qazla da bağlı bizim problemimiz yaransa, hansı ki görünüş yaranacaq, bu ölkədə sosial-iqtisadi böhranı çox dərinləşdirər. Söhbət nədən gedir? Onu izah edeyim ki, bu Avropa İttifaqı ilə Azərbaycan arasında yaranmış bu qaz, uzun müddətli qaz alıq-satqısı ilə bağlı narazılıq nədən ibarətdir? Rusiya qazından imtina eləyəndə Avropa İttifaqı tələsik, biraz da həyəcanlı şəkildə bütün o qaz sata bilən potensial ölkələrə üz tutdu. O cümlədən Azərbaycanla da deməli qaz almaqla bağlı uzun müddətli niyyətini ifadə elədi ki, 27-ci ilə qədər Azərbaycandan istəyirik ki, qaz almağı 20 milyard kub metrə qədər artıraq. O zaman, deməli, Azərbaycanın Avropaya qaz ixracatı 11 milyard kub metrə idi. İndi qalxıb 13 milyard kub metrə. Amma niyyət var idi ki, bunu illik 20 milyard kub metrə qaldırmağa. İndi problem yaradır. Nədir problem? 20 milyard kub metr Avropaya qaz satmaqdan ötürü əlavə boru xətləri çəkilməlidir və əlavə Xəzərin dərin sulu yataqlarından qaz istehsalı üçün sərmayə qoyulmalıdır. Söhbət milyardlarla dollarlıq yeni sərmayədən gedir. Və bu sərmayəni Azərbaycan hakimiyyəti düşünür ki, uzun müddətli alıcı olmayacağı təqdirdə bu qədər sərmayəni niyə qoyum mən? Müəyyən qədər burada əsasları var. Avropa İttifaqına təklif edirlər ki, bizdən uzun müddətə illik, məsələn, 20 milyard kub metr qaz alacağınızla bağlı müqavilə imzalayaq. Sonra da biz də kredit götürək ya da neft fondunun pulları ilə sərmayə qoyaq milyardlarla həmin o qazı istehsal edib sizə sataq. İndi Avropa İttifaqı deyir ki, biz ümumiyyətlə qaz istehlakını azaldacağıq. Bizə indi bir reçellik qaz lazımdır. Ondan sonra bizim ildən ilə qaza olan tələbatımız azalacaq. Biz sizə o təmiratı vermirik ki, biz 10 illər ərzində sizdən böyük miqdarda qaz alacaq. Avropa İttifaqı da özünə görə haqlıdır da. Onlar deməli, həqiqətən də bu bərpa olunan enerjiyə böyük sərmayələr qoyurlar və bərpa olunan enerjiyə keçidlə əlaqədar olaraq qaza olan ehtiyacları azalır. Amma tam aradan qalxmır. Açıqı burada bir siyasi məsələ də var. Bizim daha sadiq izləyicilər yəqin xatırlayırlar ki, Avropa Parlamentində müzakirələrdə dönə-dönə Avropa Komissiyasına Azərbaycanla bu qaz anlaşmaları ilə bağlı iradlar tutulub. Azərbaycandakı avtoritar rejimlə nəyə görə qaz ortaqlığı edirsiniz? Bununla bağlı Avropa Komissiyasına çox ciddi iradlar tutulub. Avropa Birliyi bundan sonra da qaz almaqda davam edəcək. Amma görünür ki, Azərbaycan artıq o uzun müddətli müştərilərin arasında olmayacaq. Nəyə görə? Çünki Azərbaycan hakimiyyəti bu anti-Avropa ritorikası ilə, bu Azərbaycandakı özlərinin dili ilə desək analogsuz repressiyalarla,
özlərini Avropa dəyər və prinsiplərinə qarşı qoymaqla Azərbaycanı Avropa İttifaqı üçün etibarsız və lazım olmayan tərəfdaş kimi təqdim ediblər. Ona görə də Avropa İttifaqı digər ölkələrdən qaz almağa daha strateji, daha uzun müddətli yatırıb ayırmağa hazırlaşır. Amma Azərbaycanla bağlı belə uzun müddətli qaz anlaşmasına girmək istəmir. Burada nəyi vurgulamaq istəyirəm? Onu vurgulamaq istəyirəm ki, deməli bu Azərbaycan hakimiyyətinin bütün sağa sola saldırması, Avropaya qarşı, Amerikaya qarşı, bütün o sərmayənin də, investisiyaların, kreditlərin, ünvanı olan ölkələrə qarşı, texnologiyanın ünvanı olan ölkələrə qarşı bu qədər belə saymaz yana açıqlamalar verir, ittiham edir, o diktaturaların ritorikasından istifadə edir. Bunun hamısının ölkəyə zərərləri var. Bax, o zərərlərin birini biz yaşayırıq. Boynuna almayacaqlar bunu əlbəttə ki. Nə Azərbaycan hakimiyyəti, heç Avropa Birliyi rəhbərliyi də bunu boynuna almayacaq ki, burada siyasi məsələ var. Amma mən iddia edirəm ki, var. Niyə görə? Çünki Avropa Birliyi hələ 10 il sonra da çoxlu miqdarda qaz alacaq. Və mən artıq bilirəm o uzun müddətli kontraktlar kimlərlə imzalanır. O uzun müddətli kontrakt başqa ölkələrlə imzalanır. Sadəcə Azərbaycan hakimiyyətinə bu təminatı vermək istəmirlər. Bu artıq Azərbaycanın bu hökumətin sayəsində aldığı zərbələrdən biridir. Və yeri gəlmişkən, keçən il Azərbaycan Avropa İttifaqının bütün qaz təchizatının 3%-ni yerinə yetirib. Və indi artıq, indiyə qədər ritorika necə idi? İlham Əliyev daim danışardı ki, biz Avropanın enerji təhlükəsizliyini təmin edirik. Onu biraz adi dilə tərcümə edəndə belə olur ki, yəni bizsiz keçinə bilməzlər, bizsiz donarlar, qazları çatışmaz. Amma indi nə baş verdi? Qısa bir müddətdən sonra indi şikayətlənir İlham Əliyev ki, Avropa bizim qazımızı almaq istəmir. Uzun müddətli kontraktdan qaçır. Aha, deməli burada biz bilməliyik ki, əgər bugün uzun müddətli müqavilələrdən Avropa İttifaqı imtina edirsə, yəni sizin qazınız olmadan da keçinə bilərik deyirsə, ya o qazı öz xərcinlə istehsal elə, boru xəttini də öz cibindən çək, mən sərf eləyər alaram, sərf eləməsə də başqa yerdən alaram, məni narahat eləmir. Bax, bu deməkdir, bu biraz sadə dildə ifadə eləsək. Deməli, bunu deyə bilən qüvvə, sabahları ümumiyyətlə o aldığı 3%-dən də imtina eləyər. Eləyə bilməz. Bir halda ki, onun o qədər qaz ala biləcəyi ünvanlar var ki, sənin uzun müddətli müqabilərindən imtina eləyir. Yir sənsiz də mən keçinərəm. Həmin o 3%-dən də keçinə bilər. Bunu bilirsiniz nəyə görə mən vurğulayıram? O Avropa Parlamentində tez-tez fikirlər səsləndirilir ki, Azərbaycan, Avropa İttifaqı Azərbaycanla qaz anlaşmalarından imtina eləməlidir. İndi biz hamımız hökumət ilk növbədə özünə təsəlli verir ki, bu Avropa Parlamentindəki bu çağırışlar məcburi deyil ki, əsas Avropa Komissiyasıdır, onların belə bir fikri yoxdur. Amma bugün yoxdur. Sabahları siz bu anti-Avropa siyasətinizlə, bütün o qırmızı xətləri keçməklə, ilk növbədə də öz xalqınıza zülm eləməklə, gətirib ora çıxardarsınız ki, həmin Avropa bugün necə uzun müddətli müqavilələrdən imtina edir, hətta İndi aldığı qazdan da imtina eləyə bilər. Bu, onu göstərir. Bilirsiniz, əziz həmvətənlər. Başqa bir məsələ də çıxır ortalığa burada. İndi Avropaya biz neçə ildir qaz satırıq? İlham Əliyev bu gün etiraf edir ki, hələ də biz maya dəyərini ödəyə bilməmişik. Yəni, bu qazın çıxarılması, sonra da boru xətləri ilə Avropaya çatdırılmasından ötürü. Azərbaycan o qədər böyük milyardlar sərmayə qoyub ki, Azərbaycanın hesabına. Neçə ildir biz qaz çatırıq, hələ də biz o çəkilən xərcləri çıxarda bilməmişik. Təsəvvür elədiniz, nədən gedir söhbət? Bizim neçə ildir qazımız havayı gedir. Havayı o mənada ki, hələ çəkilən xərclərin biz əvəzini götürə bilməmişik. Yaxşı, bu kimin günahıdır? Niyə görə bu cür strateji layihələri Azərbaycan tək başına həyata keçirdi? Nəyə görə Azərbaycanlıların bu qədər ehtiyacı olan milyardlar tək başına, təkəbbürlə, həmin o qaz kəmərlərinin tək başına Azərbaycan tərəfindən maliyyələşdirilməsinə yönəldilib. Əgər Azərbaycanda çevik hökumət olsaydı, Avropanın, qərbin dilini tapan, onlarla eyni leksikonla, eyni ritorika ilə danışa bilən, bir balaca insan haqlarından yana olan bir hökumət olsaydı, özünü qərbə qarşı qoymasaydı, əlbəttə ki, həmin o boru xətlərinin maliyyələşməsi üçün də böyük investisiyalar qərbdən gətirə bilərdi.
Yaxşı, indi İlham Əliyev fəxrlə deyir ki, Qarabağı biz tək başına özümüz bərpa edirik, bizə heç kim kömək eləmir. Boru xəttlərini biz tək başına özümüz çəkirik, bizə heç kim kömək eləmir. Bunun suçlusu sizsiniz. Əgər Azərbaycan düzgün idarə olunsaydı, necə başqa ölkələr milyardlarla, 10 milyardlarla sərmayə cəlb edirlər, Azərbaycan da bunu cəlb edə bilərdi. Baxın, Ermənistan demək olar ki, indi son vaxtlar bütün işlərini Avropanın pulu ilə görməyə hazırlaşır. Və görür artıq. Təsəvvür edin, Azərbaycanla Naxçıvanın bu böyük ərazimizlə, yəni Azərbaycanın bu böyük ərazisi ilə Naxçıvanın arasındakı o kommunikasiyaların çəkilməsinin pulunu Avropa Birliyindən alır. Qarabağdan çıxıb gedib Ermənistanda yaşayan o 100 min nəfər erməninin məskunlaşdırılma pulunu Avropa Birliyindən alır. Və bütün başqa layihələrin pulunu Avropa Birliyindən alır. Qonşuluqda Gürcüstan 10 milyardlarla dollar Avropa Birliyindən kredit, sərmayə, qrant şəklində yardımlar alır və onun sayəsində hər iki ölkə inkişaf edir. Ukraynanın nələr əldə etdiyini Avropa İttifaqından çadalamaq uzun bir siyahı olar. Təkcə onu vurğulayaq ki, 500 milyard, təsəvvür edirsiniz, 500 milyard pul qoymağa hazırdırlar ki, Ukrayna savaşdan sonra bərpa olunsun. Yəni, Avropanın bu qədər pulları var və bütün qonşulara deyirlər ki, bizim pulumuzdan istifadə edin. Biz onu məmuniyyətlə hamınızla paylaşmağa hazırıq ki, yetər ki, bizim sərhədlərimizdə sabitsizlik olmasın, diktatura olmasın, avtoritar rejimlər olmasın. Siz də öz daxili idarə etmənizdə bizim qaydalarımızı əməl eləyin. İnsan hüquqlarına, hüququn aliyinə əməl eləyin və pulu bizdən alın. Sərmayə formasında, kredit formasında, qrant formasında alın bizdən pulu. Amma Azərbaycan hakimiyyəti təkəbbür göstərir. Burada durub Çinin, Rusiyanın dili ilə danışır. Avropa Birliyi haqqında, Qərb haqqında hörmətsiz ritorikanı seçir və bütün o milyardlardan kim məhrum qalır? Azərbaycan xalqı. Onun nəticədə biz onun əks təsirini nədə hiss edirik? Həmin bax o deməli, qiymətlərin artmasında hiss edirik. Həmin o benzinin, dizel yanacağının qiymətinin artmasında hiss edirik. O təhsil xərcinin artmasında hiss edirik. O internet qiymətlərinin artmasında hiss edirik. Bunların hamısı ölkənin kasıblaşmasının nəticəsidir. Ölkə kasıblaşdıqca bunlar öz büdcələrinə dəyməyəcəklər axı. İndi hardan çıxardılar bəs o pulları? 50 müavinətin kəsir, ahıl adamları pensiya çıxmağa imkan vermir, iş yerləri açmır, insanlara qarşı zülm edilir. Hətta ünvanlı sosial müavinətlər son 7 ildə 2 dəfə azaldılıb. 2 dəfə, təsəvvür edirsiniz. Və bunun hamısı yanlış siyasətin xalq tərəfindən bədəlinin ödənilməsi deməkdir. İndi də əgər Azərbaycan hakimiyyətinin Avropa İttifaqı ilə bu qaz anlaşması, uzun müddətli qaz anlaşması alınmayacaqsa, bu da əlavə bizə sosial-iqtisadi problem olacaq.